anlıq təsəvvür eləyin ki, Ermənistan yenə deyirəm, normal yanaşsa məsələlərə, Azərbaycan Ermənistan anlaşsa ki, Laçın yolunda hər iki tərəfdən, həm Azərbaycan, həm Ermənistan tərəfdən normal qanunlarda və qaydalarda təsbit olunmuş, hər iki ölkənin konstitusiyasında təsbit olunmuş sərhəd buraxılış rejimi yaradılır və eyni sərhəd buraxılış rejimi Zəngəzur koridorunda da yaralması ilə bağlı iki ölkə anlaşsa, Rusiya nə deyəcək? Rusiya indi çıxıb nə deyəcək? Deyəcək ki, iki ölkə anlaşır, mən buna razı deyiləm. Yəni, sənin orada mövcudiyyətin, yəni Rusiyanın orada mövcudiyyəti formal olaraq güya iki ölkəni barışdırmaqdan, iki ölkə arasında qarşılıqlı əlaqələr və sülh quruculuğundan, yenə təkrarlayıram, formal olaraq onların missiyası bundan ibarətdir güya. Düzdürmü? İndi yaxşı, iki ölkə anlaşır. İki ölkə razılaşır ki, hər iki sərhəddə nəzarət buraxılış məntəqələri olmalıdır. Yaxşı, Rusiya buna necə etiraz eləyə bilər? Rusiyanın əlində yeganə etiraz eləyə biləcəyi sənəd 10 noyabr sazişidir. 10 noyabr sazişini də nə Ermənistan parlamenti ratifikasiya eləyib, nə Azərbaycan parlamenti ratifikasiya eləyib. Və üç tərəfli sazişdir də bu. Tərəflərdən, üç tərəfdən ikisi anlaşırsa, üçüncü tərəfin bunu qəbul etmək məcburiyyəti var. Hüququn duası budur, necə deyərlər. Yəni, ona görə də Rusiyanın davranışları indi seyitnot vəziyyəti yaranıb Rusiyada və siz də təqdimatın əvvəlində də qeyd elədiyiniz kimi, sanki müharibənin, toqquşmanın olmasını, anonslarını verir Rusiya. Və bunu çox istəyir. Çox istəyir ki, orada hansısa ciddi münaqişə olsun, yenə toqquşmalar olsun, yenə qan tökülsün ki, Rusiyanın bölgədəki mövcudiyyəti və yeganə moderator olmaq istəyi davam eləsin. Yəni, Rusiyanın maraqları indiki zamanda həmişə elə olub, amma indiki zamanda çox aydın şəkildə görünür ki, həm Azərbaycanın, həm Ermənistanın müəyyən, demirəm ki, tam hər tərəfli sülh danışıqları və sülh müqaviləsi, buna hələ yol var, necə deyərlər, amma ən azından xırda məsələlərdə, sərhəd məsələlərində qarşılıqlı anlaşmaya belə mani olur. Və bu maneçiliyi necə eləyə bilər? Hüquqi cəhətdən mani ola bilməz. Bayaq da qeyd elədim. İki tərəf anlaşırsa, üçüncü tərəfin bura müdaxilə etmə hüququ yoxdur. Hüquqi cəhətdən görür ki, müdaxilə eləyə bilmir. Gərginliyin artırılması yolu ilə və Ermənistanda hələ də öz əlində tutduğu siyasətçilər, generallar, hərbiçilər, təxribatçı qruplar, o Qarabağ ərazisində yığdığı, prezidentin də elan elədiyi 10 minə yaxın əlində silah tutan o terrorçular vasitəsilə bu prosesləri pozmağa çalışır.